Rusiya heç vaxt başqa ölkələrin daxili işlərinə qarışmayıb və qarışmaq niyyətində deyil. APA-nın Moskva müxbiri xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirinin rəsmi nümayəndəsi Maria Zaxarova bugün keçirdiyi brifinqdə deyib. Gürcüstanda xarici agentlər haqqında qanun layihəsi ətrafındakı vəziyyətlə bağlı suala cavab verən Rusiya diplomat ölkəsinin heç vaxt üçüncü ölkələrin daxili işlərinə qarışmadığını və qarışmaq niyyətində olmadığını söyləyib. Düzünü desəm, bu sualın bizə niyə ünvanlandığını anlamaq çətindir. Rusiyanın Gürcüstanın qanunvericiliyinə, Gürcüstanın Avropa inteqrasiya planlarına və hazırda müşahidə olan dramatik hadisələrə heç bir aidiyyatı yoxdur. Mən Gürcüstanda etiraz edənlər arasında nədənsə qərbin təbliğatı ilə Rusiya izi axtarmaq cəhdlərini gördüm. Rusiya izi yoxdur, deyə Rusiya Xarici İşlər Nazirinin rəsmi nümayəndəsi vurğulayıb. Zaxarova Gürcüstanda etirazlar zamanı Rusiyanın dövlət simvollarının təhqir olunmasının təəssüf doğurduğunu da söyləyib. Bildirib ki, ola bilsin ki, bu kiminsə təxribatıdır.